Mənim uşaqlarım da haqqı var kimi, insan kimi yaşasın da, nə vaxta qədər kirayə. Bu qarantin söhbəti 20 gündür çıxıb, mənim uşaqlarım ilə ömür boyu qarantində qalıbdılar. Damınatda, həyat yox, baca yox. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, onun uşaq atasıdır. Ailəsində 7 əsgər böyüdür. Ailədə 13 nəfər olmalarına baxmayaraq 16 kvadrat metr evdə kirayədə yaşayır. Vətəndaş qeyd edir ki, mənzillə təmin olunmaq üçün aidiyyatı qurumlara nə qədər müraciət etsə də nəticə görmüyüb. Mən hal-hazırda Abşeron rayon Güzdək qəsəbəsində kirayə yaşayıram. Özüm əslən Axstafa rayon sakiniyəm. 25 ildir Bakıda yaşayıram. Yəni, ümumiyyətcə belə deyək ki, Axstafa rayonda mənim heç nəyim yoxdur. Torpağım yox, evim yox, heç nəyim yoxdur. Özümün 10 dənə evladım var. 10 uşaq atasıyam, 7 dənə əsgər böyüdürəm. Xahişimiz odur ki, yəni bizim mənzillə bağlı problemimiz var. Yəni artıq kirayədə götürmürlər ki, əhali, belə deyək də, ailə sayımız çox olduğuna görə, ailədə 13 nəfərlik bir 65 yaşlı anam var. Sosial müavinət alıram, anam pensiya alır. Bir ailədə 13 nəfər var. 13 nəfəri dövlətdən gələn gəlirlə saxlamaq olmaz. Uzağı ondan 10 gün idarə eləmiyorlar. 20 gündür də özümüz qarşılayırıq. Cənab Prezident, mən buradan sizə səslənmək istəyirəm ki, bir ata kimi bu gün Azərbaycan xalqı üçün 7 dənə əsgər böyüdürəm. Mən də istəyirəm ki, o əsgərlərimiz sağlam böyüsün. Mən buradan səslənmək istəyirəm Erban xanım sizə də ki, mən sizin qəbulunuza yazıldım. Dekabr ayının 19-cu günü getdim, qəbula yazıldım. 27-ci sizin qəbula getdim. Sizin nümayəndələriniz məni qəbul elədi. Mən ərzə ilə müraciət elədim ki, sizə mənə mənzillə bağlı köməklik göstərəsiniz. Yəni, onlar da mənim ərzəmi qəbul elədilər, çox sağ olsunlar. Əlaqə nömrəsi verdilər. Yanvarın 7-si əlaqə saxladım ki, iş günü başlayanlar. Bəs mənim ərzəmin cavabı, dedilər ərzənin cavabı Abşeron rayon icra hakimiyyəti verəcək sizə. Abşeron rayon icra hakimiyyəti də budur. Mənə cavab verib ki, Xaliq bəy, biz sizə heç cür mənzillə bağlı kömək eləyə bilmirik, bizim mənzil fondumuz yoxdur. Ona görə də mənim yenə də ümidim sizədir. Bizim də xahişimiz odur ki, bizə də bir mənzil verərdiniz. Vallahi ki, mən bezmişəm artıq bu kirələrdə yaşamaqdan. Da nə qədər kirədə insan qalar. Çünki mən bir gün qazandığımı, siz mənə etdiyiniz köməyi mən ancaq boğazımıza ancaq çatdıram. Mən mənzillə bağlı köməklik istəyirəm sizdən. Çünki mənzil mən onu tikməyə bacarası deyiləm. Yəni, özü də gözəl bilirsiniz ki, 10 dənə uşağı indiki dövrdə saxlamaq çox çətin məsələdir. İndi də ki, oturmuşuq evdə. Heç hələ çıxa bilmirik, heç bir köməyimiz yoxdur. Hələ ki, pensiyaya vurulmayıb, yardımlar köçməyib. Demək olar ki, evdə də heç nə yoxdur. Vallahi mən belə deyək ki, bundan qabaq zəng elədim Abşeron rayon icra nümayəndəliyinə, aşağı Güzdək nümayəndəliyinə ki, bəs məlumat verir ki, mənim 10 dənə uşağım var, mən işləmirəm, oturmuşam evdə, kömək lazımdır. Onlar da dedilər, biz kömək eləyə bilmərik. Yəni, gedin Allahın mutuna da yaşayın. Mənim uşaqlarım da haqqı var ki, insan kimi yaşasın da, nə vaxta qədər kirayə. Budur, bax, cənab dedim, mən bu otaqda, İkinin üçə otaqdır. 6 kvadratlı otaq birdir, 10 kvadratlıqda birdir. Biz 13 nəfər bu evdə yaşayırıq. Artıq evlatlarım böyüyübdür, biri hərbi xidmətə gedəsidir. Mən də istəyirəm ki, vətən üçün sağlam əsgər yetişdirəm. Şikayətçi kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyev və 1-ci vitse prezident Mehriban Əliyevaya səslənir. O, bu məsələnin diqqətə alınmasını xahiş edir. Əlavə edir ki, mənzillə təmin olunsa, sosial müavinətdən belə imtina edəcək. Sizdən bir ata kimi yenə də deyirəm, xahişim odur ki, bir Azərbaycan evladı kimi mənim balalarıma köməklik eləyin, bizim də mənzilimiz olsun, bizim də evimiz olsun, biz də insan kimi yaşamaq haqqımız olsun bu ölkədə. Sizin köməkinizə bizim çox ehtiyacımız var, bizim ancaq mənzilimiz yoxdur. Valla mən yenə də deyirəm, cənab prezident, mən sosial müavinətlərdən imtina edərəm mənə mənzil bağışlasalar. Mənə mənzil bağışlasınlar, mən istəmirəm. Heç vaxt istəmirəm ki, büdcəyə ziyanlıq deyəsin, mən sosial müavinət, sosial pensiya alım. Hamısından imtina edirəm, sadəcə mənim evim olsun.